üzere Tim Fasli. Bura geldiğime göre şadam. Mehriban kolektivimiz var. Komanda şeklinde. Elimizden gelenin en yaxşısını etmeye çalışacağız. Hazırlığımız yaxşı gedir. Məşqçilərin bizdən nə istədiklərini bilirik və çalışırıq həmin tapşırıqları yerinə yetirək. Səylə məşq edirik. Məqsədimiz uğurlu çıxış etməkdir. Komandaya adaptasiyam tez keçir. Kollektivə uyğunlaşıram. Artıq özümü evdəki kimi hiss edirəm. Zamanla hər şey yaxşı olacaq. Time, no? I think I'll wait up.